Ötən gün akşam saatlerinden itibaren ölkə ərazisində hökm sürən qarlı hava şəraiti ilə bağlı bir sıra dövlət qurumları gücləndirilmiş iş rejimində çalışmağa başlayıb. Məsələn, hava şəraitinin dəyişəcəyi barədə verilən məlumatdan sonra Azərqaz İstehsalat Birliyi fevralın 17-sindən etibarən gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Real TV açıqlamasında Azərqaz İstehsalat Birliyinin şöbə müdürü Ceyhun Səfərov deyib ki, dünəndən başlayan qarlı hava nəticəsində qaza olan tələbat daha çox artıb. Sütqalıq olaraq ötən ilin eyni dövrü ilə müqayisə eləsək, təkcə ayın 23-də 6 milyon kubmetr əlavə, yəni ki, ümumi qəbul 32 milyon kubmetr olub. Ötən ilə müqayisədə isə eyni ayın 23 ilə müqayisədə isə 2020-ci ilin fevral ayının 6 milyon kubmetr artıq qaz qəbul olunub. Deməli tələbat var. Tələbat yüksəkdir. 104-185 saatlı çağrı mərkəzinə isə zənglər bugündən etibarən hardasa 1 saat ərzində 1-200 zəng qəbul eləmişik. Şöbə müdürü qeyd edib ki, daxil olan zənglərin mahiyyəti daha çox qazın təzyiqinin az olması ilə bağlı olub. Məsələn, Xəzər Sabunçu rayonlarından Binəqədidən belə zənglərimiz gəlib. Və biz çalışmışıq ki, bunları operativ dəyərləndirək. Şükürlər olsun ki, böyük qaz təchizatına böyük miqyaslı bir dayandırma yoxdur. Belə bir problem yaşamırıq. İnanıram ki, yaxın saatlarda da biz bu işin öhdəsindən gələcəyik. Çünki abonentlərin qazsız qalmasına yol vermək olmaz. Hava çox kəskin soyuyub. Ceyhun Səfərovun sözlərinə görə paytaxtda qazın verilməsində dayandırılma olmayıb. Eyni zamanda Bakı Şəhər İcra Hakimiyyətinin kommunal xidmətləri də qarlı hava şəraiti ilə bağlı yaranmış problemlərin aradan qaldırılması istiqamətində tədbirlər görür. Xüsusi avtonəqliyyat texnikası ilə qarın üzərinə kimyəvi maddələrin duzun səpilməsi həyata keçirilir. Hal-hazırda 50-dən yuxarı texnika fəaliyyət göstərir. 8000-ə yaxın əməkdaş bu dəqiqə istər şeylerin qardan təmizlənməsi, istər səkilərin qardan təmizlənməsini həyata keçirir və hal-hazırda da bu işler devam edir. Coşqun Cəbiyev qeyd edib ki, Bakının küçə və prospektlərinin qardan təmizlənməsi işlərini Azər Avtoyol və Bakı Şəhər İcra Hakimiyyəti müştərək olaraq həyata keçirir. Bundan əlavə, Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında imzalanmış memorandum çərçivəsində soyuq hava şəraiti ilə əlaqədar olaraq isinməyə ehtiyacı olan şəxslər üçün şəhərin bir neçə ərazisində çadırların quraşdırılması işlər aparılıb. İsinməyə ehtiyacı olan şəxslər həmin çadırlarda isti çay, isti yemək qəbul edə bilərlər, dincələ bilərlər və həmin çadırlar qarlı hava şəraitinin son günlərinə dək davam etdiriləcək və bu işə nəzarət Regional İnkişaf İctimai Birliyinin könüllüləri tərəfindən və Bakı İcra Hakimiyyətinin işçiləri tərəfindən həyata keçiriləcək. Coşqun bəy, o çadırlar hansı tərəflərdə qurulub? Yasamal rayonunda, Binəqədi, Suraxanı, Sabunçu, Nərmanov rayonunda hal-hazırda bu çadırlar quraşdırılıb və fəaliyyətə başlayır. Qeyd edək ki, ötən gün axşam saatlarından etibarən başlayan qarlı hava şəraiti fevralın 25-i gündüzə dək davam edəcək.